Axşamınız xeyir, noyabrın 26-sına cinayət işində xəbər vaxtıdır. Bakının Suraxanı rayonunda 1980-ci il təvəllüdlü Elmar keçmiş həyat yoldaşı Nərminə xəsarət yetirib. Hadisə bu ilin iyulun 19-unda gecə saat 1 radələrində baş verib. Elmar yaşadığı evdə keçmiş arvadı Nərminin ondan icazəsiz qohumunun toy mərasimində iştirak etməsi evə gec gəlməsi səbəbindən mübahisə edib. Aralarında yaranmış mübahisə zamanı Elmar qəsdən ayağı və əli ilə Nərminin bədənini müxtəlif nahiyələrinə vuraraq ona müxtəlif dərəcəli bədən xəsarətləri yetirib. Hadisəni törədən Elmarın barəsində Cinayət Məcəlləsinin 128 qəsdən sağlamlığa xəsarət yetirmə maddəsi ilə İttiham elan edilib, cinayet işi üzrə təqsirləndirilən şəxs qismində ifadə verən Elmar ona elan olunmuş ittiham üzrə özünü təqsirli bilib. O bildirib ki, zərər çəkmiş Nərmin ilə 2002-ci ildə rəsmi nikaha daxil olub. Bu evlilikdən bir oğlan və bir qız övladımız var. Əvvəllər münasibətlərimiz yaxşı olub, lakin son vaxtlar arvadımın mənə ispirtli içki içməyimə irad bildirdiyindən aramızda tez-tez mübahisələr yaranıb. Buna görə də 2022-ci ilin iyunun ayında rəsmi olaraq məhkəmə qaydasında boşandıq. Boşandıqdan sonra mən və anam, iki övladım və keçmiş arvadım Nərmin ilə həmin ünvanda birlikdə yaşadıq, deyə təqsirləndirilən şəxs ifadəsində göstərib. Təqsirləndirilən şəxs qeyd edib ki, boşandıqdan sonra da tez-tez Nərmin ilə aralarında ailə daxili münasibətlər zəminində mübahisələr olub. 19 iyun 2023-cü ildə gecə saat 1 radələrində yaşadığım evdə olarkən Nərminin toya məndən xəbərsiz getməsi, evə gec gəlməsini gördüm. Əsəbləşərək ona evə daxil olmasına icazə vermədim. Nərmin isə məni itələyərək evə daxil olduqdan sonra toya icazəsiz getdiyi üçün evin qonaq otağında yenidən aramızda sözlə mübahisə yarandı. Mübahisə zamanı əsəbləşərək bir dəfə təpiklə Nərminin qarın nahiyəsinə, bir dəfə isə yumruqla sol ayağına vuraraq ona döydüm. Bu zaman Nərmin bədən xəsarətləri aldı. Sonrası mübahisənin daha böyüməməsi üçün evdən çıxaraq getdim, deyə təqsirləndirilən şəxs ifadəsinə belə yekun vurub. Bu cinayət işinə Suraxanı rayon məhkəməsində baxılıb, məhkəmə təqsirləndirilən şəxsin zərər çəkmişlə barışmasını, zərər çəkmiş şəxsin ondan şikayətçi olmamasını nəzərə alıb. Bu səbəbdən Elmarın barəsində olan cinayət təqibinə xitam verilib, o cinayət məsuliyyətindən azad olunub. Suraxanı rayonunda 89 nömrəli tam orta məktəbdə şagirdin ayaq yolunda zorakılığa məruz qalması barədə iddialara aydınlıq gətirilib. Məktəbdən verilən xəbərə görə 7-ci sinifdə təhsil alan məktəbli qız direktor müavininə yaxınlaşaraq 2 sinif yoldaşı ilə birgə 5-ci dərsdən sonra ayaq yolunda olduğunu və onlar getdikdən sonra təzyiqə məruz qaldığını iddia edib. Məktəb rəhbərliyi dərhal məsələyini araşdırmağa başlayıb, zərər çəkmiş məktəbli gözünün bağlı olduğunu və bunu kimlərin etdiyini görə bilmədiyini söyləyib. Məktəbli ilə birgə ayaq yolunda olan digər iki qız da dəvət olunub və onlar bu barədə heç bir məlumatlarının olmadığını söyləyiblər. Qeyd ediblər ki, zərər çəkmiş məktəbli qız mənim işim var deyərək onları yola salıb. Məsələni aydınlaşdırmaq üçün şagirdin valideynləri məktəbə dəvət olunub, valideyn də məsələnin araşdırılmasında iştirak edib. Evə qayıtdıqdan sonra valideyn evdə övladının gizlətdiyi kəsici alət tapdığı haqda məlumat verib. Məsələ ilə bağlı hüquq mühafizə orqanlarına müraciət olunub, araşdırma zamanı məlum olub ki, şagird özü özünə xəsarət getirib və qorxduğu üçün yalan söyləyib, deyə məktəbin məlumatında qeyd olunub. Daşkəsəndə zəhərlənmə faktı qeydə alınıb, hadisə rayonun yuxarı Daşkəsən qəsəbəsində baş verib, 1942-ci il təvəllüdlü Gilas Səttarova və onun nəvəsi 2006-cı il təvəllüdlü Nərmin Səttarova zəhərlənmə diaqnozu ilə xəstəxanaya yerləşdiriliblər. Dərhal onlara tibbi yardım göstərilib, vəziyyətlərinin kafi olduğu bildirilir. Məlumata görə, nənə və nəvə yaşadıkları evin vanna otağında dəm qazından zəhərləniblər. Faktla bağlı araşdırma aparılır.
Fövqəladə Hallar Nazirliyinin qaynar telefon xəttinə Bakı şəhərinin Xətai rayonunda bir nəfərin mənzildə bağlı qapı arxasında köməksiz vəziyyətdə qalması barədə məlumat daxil olub. Məlumatla əlaqədar Fövqəladə Hallar Nazirliyinin Bakı Regional Mərkəzinin müvafiq xilasetmə qüvvələri çağırış üzrə cəlb olunub. Həyata keçirilən tədbirlər nəticəsində bir nəfərin meyidi adiyyəti üzrə təhvil verilib. Bakının Suraxanı rayonunda evdə bir nəfər bıçaqlanıb, hadisə Günəşli qəsəbəsində qeydə alınıb. 1993-cü il təvəllüdlü Əliyev Rasim Mədətoğlu yaşadığı D masivindəki mənzilinə tanımadığı adam gəlib. Onlar arasında hələlik bilinməyən səbəbdən dava düşüb, dava zamanı Əliyev bıçaqlanıb. Yaralı xəstəxanaya yerləşdirilib, faktı Suraxanı rayon polis idarəsinin əməkdaşları araşdırırdı. Sabirabadda yangın olub xəsarət alanlar var. Rayonun Çiçəkli kəndində həyət yanı sahəyə yığılan 40 ton ot bağlamasının 15 tonu yanıb. Yangın zamanı bir nəfər yanıq xəsarəti alıb. Ot bağlamalarının qalan hissəsi yangında mühafizə olunub. Yangın söndürən mühafizə bölmələri tərəfindən söndürülüb. Romada 22 yaşlı tələbə Julia Cekettin qətlindən sonra 500 mindən çox insan etiraz aksiyası keçirib. Yürüşə təşkilatçısı Not Only Less Feminist Hərəkatı olub. Yürüş qadınlara qarşı zorakılıqla Beynəlxalq Mübarizə Günü şərəfinə təşkil olunub. Romada etirazçılar bir polis kordonunun müşayiəti ilə yürüş ediblər. Etiraz təşkilatçıları bu rəqəmin 500 min etirazçı olduğunu bildiriblər. Paduya Universitetində mühəndislik fakültəsinin tələbəsi Julia Cecchetti sevgilisi Filippo Trettin qurbanı olub. Onun 2023-cü ilin noyabr ayının əvvəllərində məzun olması planlaşdırılırdı. İstintaqın məlumatına görə qız boyun və başından ən azı 20 bıçaq zərbəsi alıb. Hadisədən sonra Turet hüquq mühafizə orqanlarının əməkdaşlarından gizlənib və Almanya polisi tərəfindən aşkar edilərək həbs olunub. Almanya hakimiyyəti onu İtaliyaya ekstradisiya etmək niyyətindədir. Afro-Amerikalı George Floyd'un ölümünə görə mühakimə olunan sabiq polis əməkdaşı Derek Chauvin ölüb. Dünən məhbuslar həbsxanada Derek Chauvinə hücum edib onu bıçaqlaya yaralayıblar. O xəstəxanaya yerləşdirilsə də həkimlər həyatını xilas edə bilməyiblər. Qeyd edək ki, 2020-ci ilin mayın 25-də Minneapolis ştatında fırıldaqçılıqda şübhəli bilinən George Floyd'u saxlayan polis dizi üstə onun boynunu sıxıb. Bu zaman həmin şəxs dəfələrlə nəfəs ala bilmədiyini söyləsə də polis buna məhəl qoymayıb. Bir müddət sonra George Floyd huşsuz vəziyyətdə xəstəxanaya çatdırılsa da onun həyatını xilas etmək mümkün olmayıb. ABŞ-da George Floyd'un polis zorakılığı nəticəsində özünə ölümünə etiraz olaraq 2020-ci ilin mayın 26-da etiraz aksiyaları başlayıb. Aksiyalarla əlaqədar mayın 31-də ölkənin 25 böyük şəhərində komendant saatı elan edilib.